Rusiyanın ən böyük şirkətlərindən olan Abrau Dürsonun Azərbaycan bazarında biznesinin başlaması şərəfinə Bakıda Abrau Dürsu Sparkling Night adlı tədbir keçirilib. Bakının gözəl restoranlarının birində baş tutmuş gecənin əsas simaları məşhur ulduzlar Şovmen İvan Urqant, Uma Turma musiqi qrupu olub. Tədbirin adından da göründüyü kimi qonaqlar əsl parlaq Abrau Dürsu abhavasını olublar. Abrau Dürsu məhsullarının təqdimatını özünə məxsus tərz edən İvan Urqant da məhz bayram əhvalı yaratmaq üçün tədbirə dəvət olunub. Tədbirdə Abrau Dürsu şirkətlər qrupunun əsas səhmdarı Boris Titov və Abrau Dürsu'nun prezidenti Pavel Titov iştirak ediblər. Gecə məşhur pop-rock qrupu Uma Turmanın parlaq çıxışı ilə davam edib. Tədbirdə Murad Quluvəli, Nigar Muradi, Sevdər Əkbərzadə, Tünzali Ağayeva, Zamiq Hüseynov, Abbas Bağrov kimi məşhur simalar da qonaq olublar. Beləliklə, əfsanəvi Abrau Dürsu Azərbaycan bazarında da tarix yazmağa başladı və bu başlanğıc İvan Urqantın iştirakı ilə parlaq və oynaq bir ortamda baş tutdu.